Məşqçi Araz Əliyev həmin məşqçi postunda hazırda öz funksiyalarını icra edəcək. Elşən Abdullayev yerinə yetəcək. Rəhman Hacıyev ikinci topu gözləyir orada. Yox, gözəl qol olmuşdu Qarabağ maçında. Elşən Abdullayev ötürməsi. Qapçı çıxır, Kobud səhv və erkən hesab açılır. Gol KOV oyunu 5-ci dəqiqənin tamamında. Baxın. Hətta o qədər sadə bir epizodda fərqləndi ki, Neftçi. Sanki ciddi müqavimətsiz də vurmadı burada. Sanki Elçin Qasımov unutdu ki, orada əllə top götürmək olar. Vəyət azarkeşlər də elə çox təmkinli reaksiya verdilər. 5 nolların gözlədiyi bir gol. Erkən gol Neftçidən gəlir və bundan sonra əlbəttə kənar vəziyyətdədir və Neftçi başlayır hücumda. Yenidən Cavid İmamverdiyev. Ailton oradan açılır. Cavid əlbəttə ki, onu görür. Ailton görəyə ötürməni verəcək, verir. Çox sürəti gəldi və 2-0. Son 2 maçda 2-ci qolunu vurur. Müdafiəçilər İndam Soni var idi. Əvvəlcə Ailton orada boş bıraxtılar. Sonradan isə Cərməvişin göndərilən topa 2 nəfər vaxtında müdaxilə edə bilmədi. Üzal İsmailovdan top Rəhmanın qarşısına düşür ki, Hacıyev üçün də bu zərbə topu qapıdan keçirmək çətin deyildi. 2-0 mübarizə olmadı boyu. Hətta burada birbaşa qapıya da getmədi top. 15 nəmrəli futbolçu Ramil Nuriyev kömək elədi burada. Ramil Məhrəmli, Rüfət Məhmədov. Bu dəfə əks hücuma çıxa biləcək. Yox. Həm soyadı Rahil, Kauwe, Kauwe cərbə meydançasında, Kauwe növbət ötürmə, Cavid İmam verdiyim 3-cü qola gedir Neftçi, son anda. İki futbolçu birdən onun ayağının altına, zərbənin qarşısına özünü attılar. Göstərdi yalnız. Neftçinin həkimləri. Özə qaradan ölçü patan etmə. İzləyirik bu epizodda, Kauwe ötürməni verdi. Cavid bir həmlədə saxlayıb, ikinizdə zərbə vurmağa çalışarkən, zərbəni rəqibin ayağına vurdu. Amil Nuriyev burada ayağa zərbə aldı. Topu uzaqlaşdırmaq istəyərkən. Və yaxud da zərbəni sendirir və bəlkə də qaydan topa ümid edirdi, amma çərçivəyə düşə bilmir Ramil. Çətinlik yarada bilər Qaradağ Lökbatan, amma heçür bu dəqiq ötürməni verə bilmirlər. Əvəzində Cavid yaxşı ötürmə verdi. 2 nəfər çıxıb tekmətən Elşən Abdullayev özü və 3-0. Oyunun 32-ci dəqiqəsində Elşən Abdullayev də hesabına qol yazdı. Gelinə rahatlıqla hesabı ötən mövsümdəki hesabla bərabərləşdirdi. Əla ötürmə idi Cavid İmamverdiyevdən. Gözəl qol, əlbəttə hər şeyi nisbətdə biz hesablamalıyıq. Artıq Neftçi üçün məşq xarakteri daşır maç, yavaş-yavaş. Rüstəm istədiyini edir, güc sərf eləməyə ehtiyac yoxdur. Çünki ilk hissədə artıq Neftçi, məsələn, demək olar ki, həll eləyib. Cavid baxmadan ötürmə verdi Elşənə. Pərən düşüb Qaradağ müdafiəsi və bir dəqiqə bombardirsiz necə qollar ola bilər Rüstəm? Ruslan Qurbanov da bu maçda qolunu vurur. Açıldı bu ötürmələrlə. Baxın necə ötürmə verdi, baxaraq. Çox gözəl, paralel qaçan. Sağa baxıb, sol ötürmə verdi. Elşən də əla gördü Ruslanı. 4-0. Elşən Abdullayev ikinci qol ötürməsi və bir qol da vurub. Yaxşı formada olduğunu qeyd eləmişdik. Alınmalı, heç cür müqavimət göstərə bilmir. Paralel olaraq Xəzirlənkaran təpəzi məğlub edir dedik. Cavid ki, futbolçunu keçir və sözlərimizin təsdiqi onun ayağından çıxan həmin zərbə ilə öz təsdiqini tapdı Cavid. Müdafiədən çıxarkən elementar vəziyyətdə səhv Cavid 2 nəfərin arasında girdi. Biri də köməyə gəldi, amma heç kim Cavid İmamverdiyevin qarşısını ala bilmir. O isə rahatdır və 5-0. Mən heç cür paralel keçən başdakı nəticələri deyə bilmirəm. Xəzərlənkəran kəpəz üzərində üstünlüyü var. 1-0 davam edir. Maraqlı Qarabağ Şəmki ilə görüşdə həllə hesabı açmıyor. Çox maraqlıdır. 0-0. Şərusporla maçda məsələ Şüngulyev sonradan meydana daxil olmuşdu. İndi Cavid İmam verdi. 6-cı qol yerdə qalır. Hesab bəlkə də 0-0 olsaydı, bu epizoda görə Rauf Cabbarov bəlkə də, amma hakimlərin belə kateqoriyalarla məncə düşündüyü maçında bu da əmin o epizodun təkrarı. Bəli, burada heç mübarizə sadəcə. Mübarizə idi. Cavid mübarizətini itirdi. Bəllidir ki, mübarizə əlsiz qolsuz çox çətindir. Çin-çinə. Hatta futbolun bir hissəsinə çevrilib. Azərbaycan futbol azarkeşləri üçün, xüsusən də Neftçi azarkeşləri üçün. İndi çox rahat keçir. Cavid İmam verdi özünü təkib edir. Cavid dublə gedir, ötürmə verdi. Ruslan Qurbanov dublü məhz o eləyir. 6-0 52-ci dəqiqədə.
el ötürmə. Elə 4 gedişli kombinasiya və qolun müəllifi Ruslan Qurbanov. İkisi də dediyimiz məqam Rüstəm. Doğrudur, bu maç göstərici ola bilməz, amma Cavidin Neftçiyə qayıdışı həmin o mövqedəki problemi bir növ həll edib. Belə görünür bu maçda. Qarabağla maçda da Neftçi ümumilikdə hər mövqedə yaxşı görünürdü Rüstəm. Öz cümzədə ikincisi də. Xatırlayıram. Emin Mustafayev və uzaqdan Elmi Nuriyev səhvlənmişsiniz. Daha bir qol vurmalı. Ramos geridən. Vurmada olmayan Cavidin uğursuz zərbəsi idi. Çünki bir qədər topun altına girə bilsəydi, kobud səslənsə də bu cür epizodda hesabı 7-0-a çatdırmalı idi Cavid. Bir qol vura biləcəkmi? Birinci divizyon təmsilçisi Emin Mustafayev irəliyir. Yanında iki futbolçu, komanda yoldaşı. Bir toxuşa cərbə meydançasına baş Dəliqulu Mənafovdan. Çətindir ona bugünkü oyunda. Bu hesabla mübarizə aparmaq təbii ki. Ayrıca oyununu izləməyə dəyər. Futbolçunun istedadlı oyunçudur. İlk toxunuşudur səhvləmirəmizə meydançıya daxilindən sonra. Sevir əlbəttə ki reydləri, fərdi oynamağı, toplu oynamağı, tarıxıb top üçün. Anaz Abdullayev cərimə meydançasında yerli ötürmə. Gözəl ötürmə ilə Elşəni. Ruslanla olan qollarını bərabərləşdirdi Elşən. Hər kəs sevinir. Komandanın əsas Abdullayevi də sevinir. Bu da yəqin çıxı Abdullayev. Elşən Abdullayev dubl və iki məsuldar ötürmə. Bu hesabı... Xeyli şəxsi hesablarını deyək, artırdılar bu maçlar evçi futbolcuları. Dərhal başladılar Məhəmməd Qurbanov. Onun zərbəsi və 8-0. İki dəfə Məhəmməd Qurbanovun zərbələrindən sonra sevinir Elçin Qasımov. Bu dəfə çox kobud səhifə yol verir. Və oyunun 84-cü dəqiqəsində Neftçi Qaradan Hükmətə görüşmək fərq 8-də çatır. Nə də bu qollara təsirlənməyə gücü. Çox iti bucaq altından. Müdafiəçilərin çox pasiv oyunu və əlbəttə ki Elçin Qasımovdan kobud səhifə. Həmin o güclü komanda Qarabağ Şəmkir ilə görüşdə yönünü çətin anlar yaşayıb və bir sıra hesablı üstünlüyü var. Onlar daha 4-də bir finala çıxmağa yaxınlar. Elşən Abdullayev 2 nəfər arasında 2 nəfər çıxdı. Ötürməsini verir. Cavid Əmamverdi bu topa çata bilməyəcək. 90 dəqiqə bitdi və Rauf Cabbarov məsələni çox uzatmadan bu görüşün başa çatdığı barədə final fitini səsləndirir. Neftçi Qaradağ Lüşbatan qarşılaşmasında meydan sahibləri 8 cavabsız topla qalib gəlirlər.